Hamıya salam, ben Gülya Mehra. Bu da ki Angelina. Sevimli Dat kanalıma hoş geldiniz. Bugün bizde nedir? Bugün bizde ayın 28 May. Angelina'm 3. sınıfı kurtarır. Ve indi ise mektebe gidirik. Orada biraz toplaşacaklar. Tedbirdir. Yani mektebin bağlanmasıyla, yay tatiliyle bağlı. Kızımın balaca bibisi de orada olacak. Görek nəsə gecikir. Biz özümüz de gecikmişik. Saat 10'da orada olmalıydık. İndi ise 11'e işleyip 10 dakika. Yəqin ki çatarıq. Мы считали дни, недели, ну когда же отдохнем, на каникулы пойдем. Запятые, иксы, точки, нет. На все руки мастера, и певцы, и музыканты, и художники таланты. Есть спортсмены хоть куда, честь и слава им, хвала. Так давайте предоставим слово нашим маленьким выпускникам и их классным мамам. Еще расти, но спать.
Əziz izləyicilər, mən artıq evdəyəm. İndi hardasa saat elə gələn kimi işdən ev işlərimi gördüm. Sonra da yoldaşımla bazarlığa getdik. Əməli başlı bazarlıq elədik. Və könlümüzün keçdi ki, mamamgili qonaq çağıraq. Yəni qaynanamı, bir də balaca baldızımı. İndi axşam bizə gələcəklər. Hələ ki parkdadılar şəhərdə. Şəhərdən sonra bizə gələcəklər. Və onlar üçün belə bir hazırlıq gördüm. Bu falqada qızardılmış toyuqdur. Ev şəraitində hazırlanan. Fikirləşdik ki, pul verib almaqdansa ondansa aynı onu alaq, özümüz öz evdə hazırlayaq. Belə bir video paylaşmışam kanalımda. Əgər istəsəz, linkini bu videomun açıqlama hissəsində qoyaram, oradan baxarsınız. Orada necə hazırlayıram, göstərirəm. Və indi qoyacam əvvəlcədən qızdırılmış tvoqqaya, hardasa 140 dərəcədə və asta-asta hardasa 40-50 dəqiqə pişəcəkdir. Və ona kimi də mən hazırlıqlar görərəm. Birazdan da qaynanam gələcəklər. Bəlkə çəkərəm onda da.